Azərbaycanda son sutka ərzində 2961 nəfər koronavirus infeksiyasına yoluxub, 4317 nəfər müalicə olaraq sağalıb və evə buraxılıb. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, bu barədə məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Analiz nümunələri müsbət çıxan və xəstəliyi ağır simptomlarla keçirən 35 nəfər isə dünyasını dəyişib. Qeyd edək ki, ötən günlərlə müqayisədə koronavirusa yoluxanların sayında xeyli azalma müşahidə olunur. Operativ qərarca bir daha vətəndaşlarımızı koronavirusla mübarizədə bir olmağa, lazımi gigiyenik vasitələrdən istifadə etməyə, maska və əlcək taxmağa, eləcə də ciddi zərurət yaranmadığı təqdirdə evdən çıxmamağa çağırır.